Bildiyiniz kimi son illərdə cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən geniş islahatlar bütün sahələrdə olduğu kimi içməli su təchizatı və kanalizasiya sistemlərinin inkişafında da öz müsbət nəticəsini göstərməkdədir. Bu sahədə həyata keçirilən layihələr içməli su təchizatı, kanalizasiya, eləcə də meliorasiya və irriqasiya sistemlərinin daha dayanıqlı və səmərəli fəaliyyətinə imkan yaratmaqdadır. Əhalinin içməli suya çıxışı, ətraf mühitin qorunması, kənd təsərrüfatının və iqtisadiyyatın dayanıqlı inkişafı baxımından su təchizatı, meliorasiya və irriqasiya sistemlərinin və onun suyunun istifadəsi və mühafizəsi olduqca vacibdir. Suların istifadəsinə və mühafizəsinə Dövlət Nəzarəti Xidmətinin monitorinq şöbəsi olaraq tərəfimizdən respublika üzrə aparılan monitorinqlər göstərir ki, su və su təsərrüfatı obyektlərinin suyundan icazəsiz istifadə, suların təyinatsız axını, sudan israfçılıqla istifadə, tullantı sularının su mənbələrinə axıdılması, nasosxanalara və suvarma kanallarına qoşulma kimi hallar təkcə su ehtiyatlarının səmərəsiz istifadəsində deyil, həm də digər istifadəçilərin hüquqlarının pozulmasına səbəb olur. Eyni zamanda su mühafizə zonalarında qanunsuz tikinti və torpaq işlərinin aparılması faktlarına da rast gəlinir ki, bu hallar qanunvericiliyin kobud şəkildə pozulması ilə bərabər su və su təsərrüfatı obyektlərinin təyinata uyğun istismarına təhlükə yaradır. Tərəfimizdən keçirilən monitorinqlər çərçivəsində bu sahədə şəffaflığın və məsuliyyətin artırılması, tükənməkdə olan su ehtiyatlarının qorunub saxlanmasını ölkəmiz üçün xüsusi əhəmiyyət daşıması barədə əhalinin maarifləndirilməsi təmin olunur. Su, təbiətin ən qiymətli sərvətlərindən biridir və onu qorumaq hər birimizin üzərinə düşən ortaq məsuliyyətdir.